üzerine yapmıştır. Azerbaycan Cumhurbaşkanı'ndan İlerleme, Azerbaycan Halk Cumhuriyeti 100 madalyaları ve Onurlu Gazeteci ünvanı almıştır. Türk Ocakları'ndan da Yusuf Akçür ödülünü almıştır. Hocamızın Azerbaycan basın tarihi üzerine çalışmaları bulunmaktadır. Aynı zamanda köklü bir gazete olan Şark gazetesinin de genel yayın yönetmenidir. Şimdi Şuşa'dan İstanbul'a Süreyya Ağoğlu başlıklı konuşmasını yapması için Sayın Akif Aşırlı'yı kürsüye davet ediyor. Əziz ocaqlılar, hepinizi salamlıyorum. Azərbaycandan sizlərə ateşli salamlar gətirdim. Azərbaycan Türk ocağı haqqında bir kısa bir bilgi vererek konuma keçmək istərdim. Azərbaycanda Türk ocaqları 1918-20 sənədə kil fəaliyyət göstərmiş. Sadəcə 1920-ci yılda Azərbaycanda Sovet Rusiyasının baskınına məruz qalanda ilk kapattığı bir məkan da Azərbaycan Türk Ocağı olmuş. Azərbaycan Türk Ocağının əsas qurucu heyətinə çırpınırdı Karadəniz, baxıb Türkün bayrağına, şiirinin, mahnısının, şarkının sözlərini yazan Ahmet Cavad və o dönəmin ən mütəfəkkir şairləri olmuş. Və biz də 2020-ci yıllarda Türk Ocağını bərpa etdik. Genel mərkəzin səyindən, qatqılarından İstanbul Türk Ocağı və Türk Ocaqları Genel Mərkəzinin bizə verdiyi dəstəklərə uyğun. Ona görə də biz müəyyən mənada varis olaraq 1918-ci yılın Azərbaycan Türk Ocağının davamçıları olaraq özümüzü görürük. Və projelər, müəyyən konferanslar keçiririk, kitablar nəşr ediriz. Bu baxımdan sizlərin də hər birinizi sosial media şəbəkələrindən Azərbaycan Türk Ocağının fəaliyyətlərini izləməyə dəvət edəriz. Və Azərbaycana gəldiyiniz zamanda özünüzün bir ocağınız olduğunu orada, eviniz olduğunu da bilməyinizi istəyirdim. O baxımdan hər cür dəstəyi Azərbaycan Türk Ocağı sizlərə, öz ocaqlı qardaş və bacılarına, hanımlara, bəylərə sunmağa hazırdır. Konumuz deməli, konumuzla ilgili Süreyya Ağoğlu kimdir? Ümumən onun fəaliyyəti hansı maştabda, hansı istiqamətlərdə olub? Bu sayədə mən sizə qısa bir bilgi verəcəm və onun fəaliyyətinin ayrı-ayrı detalları ilə ilgili məlumatlar paylaşacağım. Bu bir insan hekayətini anladacağım sizə. Bir xanımın, bariz bir Türk xanımının, hansı ki o xanım Türk ocaqlarının kurucuları sırasında yer alan Ahmet Ağoğlu'nun kızıdır. Özü də böyük kızıdır. Və bu ailədə 5 çocuq dünyaya gəlir. Ən böyüyü Süreyya Ağoğlu'dur. Süreyya Ağoğlu Türk dünyasının mədəniyyət kültür mərkəzi olan Şuşada doğulur 1903-cü yılda və 1909-cu yılda Əhməd bəy Ağoğlu Çar Rusiyasının təqiblərindən yaxa qutararaq Türkiyəyə gəlir və Tadi Tərəqqi Partisinə katılır. Deməli, Türk yurdu cəmiyyətinin qurulmasında, Türk ocaqlarının da məxsus olaraq qurulmasında iştirak edir. Və deməli, Əhməd bəy Ağoğlunun babasının Türkiyəyə daşınması üzrə Süreyya Ağoğlu da məhz Azərbaycandan 1909-10-cu yılda İstanbul'a gəlir və ömrünün sonuna kimi İstanbul'da yaşıyor. Uzun bir ömür yaşıyor, ancaq çox maraqlı bir həyatı var. Maraqlı həyatının bəzi detallarını mən sizə anlatacağım. Süreyya Ağoğlu Bakıdan İstanbul'a dönməsini xatırlayan zaman deyir ki, biz Bakıdan ayrılanda öz ailəcə bütün əqrabalarımız, qohumlarımız ağlayırdı. O zaman deməli, Bakı üzərindən gəlirlər Batıma, Batımdan da keçirlər Türkiyəyə. Deyir, onda Qalata körpüsündə babamın deyir, bizi qarşılamağını mən indi də deyir, xatırlayıram.
Şuşa ilə bağlı çox onun, Süreyya xanımın xatirələrində düz də o küçük yaşlarında Şuşanı tərk etmişdi. Ona sual verəndə ki, sizin üçün vətən anlayışı nədir? O deyir ki, mən Şuşada doğuldum, orada dil açdım, ayağımı o topraqlara bastım və mənim ilk vətənim doğulduğum topraqlardır, Qarabağdır, Şuşadır. Baxmayaraq ki, Şuşa haqqında onun o qədər də geniş xatirələri yaddaşında kalmamışdı. Ancaq indi mən sonraki dönəmlərdə onun Şuşaya, Qarabağa getmə istəklərinlə bağlı da söyləyəcəm. Deməli, 1900 dediyim kimi 10-cu ildə gəlir və İstanbulda yerləşir. İstanbulda yerləşir və ibtidai təhsilini İstanbulda tamamlayır. Həmən dönəmləri xatırlayanda çox Türkiyənin çox maraqlı bir tarixi dönəmində Süreyya oğlu deməli iş təhsil illərinə başlayır. Həmən dönəmlər də deməli Osmanlı imperiya Osmanlı dövlətinə qarşı aparılan deməli dövlətlərin parçalanma siyasəti, etnik qarşıdurmalar zəminində Osmanlı dövlətini zəiflətmək siyasəti, etnik münasibətlərin qızışdırılma siyasəti fonunda Türk ocaqlarının qurulmasına da aydınların 190 tibbiyəli tələbənin bir araya gəlməsi və Türk ocaqlarının qurulması və eyni zamanda həmən dönəm Türk aydınlarının bir arada Türkiyənin necə qurtarmaq lazım olduğu üzərində yəni fikirləşdiklərini və babasının bu sahədə Əhməd Ağaoğlunun bu baxımdan bir ziyalıların bir koalisiyasını yaratdığını qeyd edir və Türk ocaqları məhz Əhməd bəy Ağaoğlunun Cəlaloğlundakı evində deməli ilk təsis yığıncaqları ziyalılar bax o evdə deməli olur. Süreyya Ağaoğlu Türk ocaqlarla bağlı xatirələrində çox deməli mühüm hadisələrə toxunur və onun səssiz gəmini bəklərkən deməli memuarı var. O memuarda həm tarix var, həm tarixi şəxsiyyətlər var. Eyni zamanda deməli həmən tarixi dönəmlərə bir baxış var. Memuarında Mustafa Kemal Atatürk, Ziya Güyalpı, Həmdullah Süpini, Ənvər Paşanı, Nuru Paşanı xatırlayır və onlarla bağlı öz düşüncələrini bildirir. Eyni zamanda 1920-ci ildən sonra qaçaraq Türkiyəyə gələn Azərbaycan ziyalılarının mücadiləsinə şahidlidir və həmən o ziyalılarla bağlı da ziyalarında, memuarlarında yer alır. Məhz bunlardan biri, yəni 2-3 ziyalı hansı ki Azərbaycandan köç etmiş, hacirət etmiş ziyalılardan Əli bəy Hüseynzadə Turanı, Əli Hüseynzadə Turan hansı ki Ziya Güyalp özü türkləşmək, müasirləşmək, islamlaşmaq o proqramını, o çili düsturun məhz köklərinin Əli bəy Hüseynzadəyə bağlı olduğunu və ondan ilham alaraq yazdığını o türkçülüyün əsasları kitabında göstəriyor. Əli bəy Hüseynzadənin, yəni onların ailələrinə gəlib getməsi və çox yaxın münasibətləri, eyni zamanda Azərbaycan Xalq Cümhuriyyəti dönəmində Daxili İşlər Naziri olmuş Behbud xan Cavanşirin onların ailəsində qalması və 1921-ci ildə Perapalas otelində Erməni Daşıqüstün Partiyasının sifarişi əsasında Azərbaycan Cümhuriyyətinin Daxili İşlər Vəkilinin qətlə yetirilməsi, hansı ki o hadisələri qələm alır. Həmən dönəmlər İstanbul işğal altındaydı 1919-cu ildə və orada bütün məhkəmə işləri də İngilislərin əlində idi. Süreyya xanım da İngilis dilini bildiyi üçün o məhkəmə prosesində, hansı ki erməninin tutuqlanmasından sonra aparılan İngilislərin o məhkəmə prosesinin iştirakçısı olur və orada bir tərcümanlıq yapır. Bu məsələnin bir tərəfi. İndi Süreyya oğlu bizim üçün kimdir? Süreyya oğlu Türkiyənin ilk qadın hüquq vəkilidir. Avukatı ünvanını almış bir insandır. Əgər
deməli 1921-ci yılda ibtidai təhsilini deməli Bezm ailən lisəsini bitirəndən sonra Süreyya oğlu Darülfina, yəni İstanbul Universitetinin Hüquq Fakültəsində sənət vermək istəyir. Lakin həmin dönəmlərin şərtləri bundan ibarət idi ki, qadınlar yəni hüquq təhsili alma imkanları yox idi. Yəni qız və oğlanların bir yerdə təhsil görməsi yəni mümkünsüz idi. Osmanlı biz Türkiyənin yazılı tarixində də qadının yalnız ailə içərisində yəni görürük. Ailə dışında sosial toplumda yəni qadınların ictimai fəaliyyəti yox idi. İstanbul küçələrində, elə Ankara'da və bütün bölgələrdə qadınları küçələrdə belə az-az görmək olardı, ancaq çarşafda görmək olardı. Belə bir dönəmdə 1921-ci ildə, hansı ki, həmən dönəmdə də, bilirsiniz, 1919-cu ildə bir qrup, deməli, Türk ziyalısını, hansı ki, o mücahidləri, Maltaya İngilizlər sürgün etmişdi, onların içərisində Əhməd Bəyoğlu da vardı, erməni qırğınlarına görə güya, erməni qırğınlarında iştirak etdiyinə görə. Babasının Maltada sürgün olmasına baxmayaraq, bu yenə də öz mücadiləsini aparmış bir xanım idi. O istəyir, hüquq fakültəsinə sənət versin və Darülfünun pləkənlərini qalxır və hüquq fakültəsində fakültəsinin deməli dekanlığına yanaşır, yaxınlaşır və hüquq təhsili alma istəyini bildirir və dekan və oradakı o müəllim heyəti bunun üzünə baxır ki, bu şaka mı yapıyor? Və söylüyorlar ki, sən bir başqa bir sənət seç. Hətta ona, deməli, Süreyya xanıma söylüyorlar ki, qız üçün doktora daha yaxşıdır. Siz doktor olsanız, həkim olsanız daha yaxşı olarsınız. Baxmayaraq ki, doktorluqda həmən dönəmdə qızların təhsil alması yox idi. Hətta Süreyya xanımın o təkidinə 1921-ci ildə hüquq fakültəsi açılandan 1-2 il sonra deməli, təhsil üçündə yəni cığır açılır, yol açılır böylə. Və Süreyya xanım orada söylüyor ki, mən hüquq təhsili almaq istəyirəm. İstəsəydim, başqa fənləri seçərdim, başqa ixtisasları seçərdim. Və onda baxırlar ki, bir nadinc bir xanım, cılız bir qara, yalnız bir qız, 17 yaşında, bunun çox iradəli şəkildə bu hüquq fakültəsinin açılmasını istəyir. Onda onun qarşısında böylə bir şərt qoyurlar ki, yəni özünlə yanaşı 3 nəfərdə arkadaşını, qız arkadaşını tap, gətir, sizin üçün hüquq fakültəsini açaq. O, deməli, liseydə bir yerdə təhsil aldı, o xanımları bir araya gətirir. Onlar baxmayaraq ki, o xanımlar müxtəlif ixtisaslar fakültələrə yazılmışdı təhsil almaları üçün. Deməli, onları dilə tutur və hüquq fakültəsinə də qeydiyyata düşmələrinə vəsil olur. Bununla da Türkiyə tarixində ilk dəfə qızların hüquq təhsil almasına yol açılır. Bu, Süreyya oğlunun ilk başarısıdır və bugün də Türkiyədə 80-lərdə, 90-larda, 2000-lərdə keçirilən sorğularda Türkiyənin inkişafına yön verən 10 öncül qadın kimdir sorğusunda deməli, Lətifə xanımla yanaşı, Atatürk'ün xanımınla yanaşı, Səbinə Göyçəklə yanaşı, Süreyya oğlunun ismi həmişə ön sıralarda olur. Süreyya oğlu 1921-ci ildə İstanbul Universitetinin hüquq fakültəsinə qəbul olur. 25-ci ildə, 25-26-cı təhsilində oranı bitirir və deməli Ankara'da ilk dəfə Ədalət Bakanlığında staj yapıyor. Bax, bu, onun sonra 1927-ci ildə sərbəst avukatlıq deməli, statusu kazanır və o artıq vəkil kimi çıxış edir. Deməli, ilk işi də boşanma, bir boşanma işinlə bağlı olur və sonraki dönəmlərdə də atası Əhməd Bəyoğlunun İstanbul Universitetində hüquq professorluğu yaptığı üçün, işinin İstanbulda olması üçün İstanbula taşınır. Deməli, 30-cu illərdən ta ömrünün sonuna qədər, 1989-cu ila qədər İstanbulda vəkilliyi edir. Təkcə vəkilliyi etmir o. Eyni zamanda, deməli, müxtəlif deməli, səyahətlərdə bulunur. 70-dən çox ölkənin
hüquq sisteminden ilgili, kadın haklarından ilgili, çocuk haklarından ilgili konferanslara katılır. Tüm demeli kemalizme ve demeli Atatürk'ün ortaya koyduğu o değerlere, cumhuriyet değerlerine bağlı olduğunu ve Türkiye'de kadınların artık sosyal bir hayatı olduğunu ve Türkiye devletinin yönetiminde kadınların iştirakını savunan çıkışlarla yani yadda kalır. Aynı zamanda Kıbrıs meselesinde bakmayarak bir hüquqi toplantıda Kıbrıs meselelerini gündeme getirirler ve onu da sıraya oğlu ayağa kalkır ki yani Yunanların isteğiyle orada ayağa kalkır ki burada bu mesele həll olabilmez, bu siyasi bir mesele. Siyasi meseleyle hüquqi meseleleri bir arada götürmek olmaz diye orada beynəlxalq BMT çerçevesinde bu meselelerde öz mövqeyini ortaya koyuyor. Aynı zamanda Süreyya Oğul'un işlerinden biri Türkiye'de ilk kimsəsiz uşaqlar için deməli, vakfın qurulmasıdır. Bu dəqiqədə o deməli, 1949-cu yılda Galata köprüsündə, İstanbul'un küçələrində, Ankara səfil uşaqlar, hansı ki bu uşaqların heç bir ata-anası, valideyni, kimsəsi olmayan bu çocuklar, bəlkə də var sadəcə bu valideyn nəzarətindən kənarda qalmış bu çocukları bir araya gətirməyi və onlara sığınacaq, onlar üçün bir yurt yeri açır. Öz maddi imkanları hesabına. Yer alır, ərazilər alır, bina alır və eyni zamanda həmən dönəmdə bir neçə iş adamını da öz evinə dəvət edir. Toplantı keçirir, uşaq dostları dərnəyini yaradır. Bax, bu Türkiyədə də ilk bir, Türkiyənin həmən dönəmlərdə, 50-ci illərdən ta 90-cı illərə olan qəzetlərini, mətbuatını izləsək, yaxud da biz tarixə bir nəzər yetirsək, Süreyya oğlunun bu cürə fəaliyyətin nəticəsində yalnız bir ildə 300 uşağı həyata qaytarmış. Bu çocuklara təhsil vermiş. Bu çocukların deməli, kamil bir ailə mühitində yetişməsi üçün şərait yaratmış və deməli, həmən çocuklar müxtəlif, onların sırasında həkim olmuş, doktor olmuş, onların içərisində deməli, mühəndislər çıxmış, yəni cəmiyyətə qaytarmış, sağlam bir təməl əsasında qurduğu o dərnəyin hesabına. Bu gündə o dərnək fəaliyyətdədir. Süreyya Oğul Vakfı, onu deməli, həm il, deməli, Türkiyədə təhsil alan, hüquq təhsil alan xanımlar üçün də, yəni o vakfın deməli, bursları var və eyni zamanda liseyi fəaliyyət göstərir və Süreyya Oğulunun qoyduğu, bağış etdiyi o əmlakın gəlirləri hesabına, bir də iyanələr hesabına bu şeyləri yenə də onun o əqidəsini, o yolunu davam elətdirirlər. Süreyya Ağaoğlu çox maraqlı bir şəxsiyyət idi və onun həyatında Atatürk'ün çox böyük rolu vardı. O, özünün yeməli TRT-nin arşivlərində olan bəlgələrdə, 70-ci illarda verdiyi TRT-də müsahibələrdə bəziləri var, bu dəqiqə YouTube-da onu da izləmək olar. Bu, deməli, 1925-ci yıldakı Süreyya Ağaoğlu bitirir deməli, universitetin hüquq fakültəsini. Onların ziyafətində, deməli, Süreyya xanımın şərəfinə Atatürk böyük bir ziyafət verir evində. Lətifə xanım deməli, böyük bir ziyafət hazırlayır. Evini, deməli, maşının öz arabasını Atatürk deməli, bunların evinə göndərir. Süreyya oğlunu, bu gənc bir qızı, hüquq təhsil almış bir xanımı yeməyə dəvət edir və öz süfrəsinə. O çox maraqlı bir detaldır. Orada deyir ki, Atatürk məni sağında, bacım, deməli, bunun bacısı Tezər xanım da Türkiyənin ilk fəlsəfə müəllimi olub. Fəlsəfə ilə bağlı da kitabları var, dərsləri var. Və deyir o ablamı da sol tərəfə aldı. Babamla annem oturdu, bizə deyir, qarson bizə xidmət etdi. Qarson birinci deyir, tabağı mənə verəndə mən aldım bu tabağı, qoydum öz qarşıma. Deyir, babamın gözlərindən bir şimşək deyir kimi bir alov çıxdı. Deyir, biz deyir, Atatürk bununla məşğul olur, hətta hüquqi suallar verir və İsmət önünə deyir ki, İsmət, bax, Türkiyənin nə böyük gələcəyi var. Böylə qızların hesabına Türkiyə gələcəkdə inkişaf edəcək, gələcəkdə bizim çox böyük xanımlar timsalında potensialımız, dövlət olaraq bizim böyük bir üstünlüyümüzdür. Və
Və orada deyir ki, biz Atatürk öz arabasıyla yenə evimizə gələndə deyir, arabaya minər minməz. Deyir, babam söylədi ki, hüquq təhsili daldın, ali təhsil daldın, adam olmadın. Böyük bir dövlət adamı, dünyanın tanıdığı, hörmət etdiyi bir şəxs. Sənə hizmət edir, sən də çox rahat çalıb tabaq qoyursan qarşına. Və Atatürklə bağlı onun ikinci böyük bir şey. Atatürk, mən Türk ocaqlarında verdiyi konferanslar var. Konferanslarda əvvəllər də Atatürk müəyyən yön verirdi. Necə yön verirdi? Məsələn, qadınların bələdiyyələri seçilməsi ilə bağlı. İlk dəfə Türk ocaqlarına sifariş verir hocalara, Mustafa Kamal, deyir, bu konuda bəs tezlər yayılsın və təbliğat aparılsın. O baxımdan, deməli, Süreyya oğlunun da timsalında yeni bir yol açır Atatürk. Türkiyəli xanımlar həmən dönəmlərdə çöldə, lokantalarda yemək yeyə bilməzmişlər. Heç cürə. Ankara'da bir İstanbul lokantası olur, yeganə. O lokantada Böyük Millət Məclislərinin üzvləri, millət vəkilləri, nə bilim, nazirlər filanlar, bunlar, yəni kişilər adətən oraya yığışarmış, yemək yermiş. Bunu da deməli, Süreyya xanım da dediyimiz kimi 25-ci tədris ilində hüquq fakültəsi qutarı Ədliyyə Bakanlığında dövlət nəzarəti işlərindən ilgili deməli, fəaliyyəti olur. Ancaq indi bu gün ortaya bir yemək yeməli. Bu nə qədər pendir yesin, nə qədər zeytindən istifadə etsin, isti yeməklər yemək istəyir və öz deməli, arkadaşını da götürür, gedir İstanbul lokantasına, bu içəri girəndə buna çox qəribə baxırlar və küncdə bir yer, ən küncdə bir yer verirlər. Çünki kişilər hamısı baxır ki, erkəklər baxır ki, iki qadın girdi içəri. Bu nasıl ola bilir? Onlara iki yer verir və bunlar yemək yeri orada çıxandan sonra. Şükür Kaya həmən dönəmlərdə daha səhv etmirəmsə, Türkiyənin İçişləri Bakanı olur. O, Əhməd bəy oğluna söylüyor ki, bu Süreyya... Süreyya çıxmış, getmiş İstanbul lokantasında yemək yemiş, bu söz söhbət yaranıyor. Atatürk buna heç nə deməmiş. Atatürkə də çatmış bu məsələ. Atatürk bir gün Lətifə xanımına götürərək oğulların evinə gəlir, Rəhmət bəyin evinə. Görür və Süreyya xanım çox beykefdir. Deyir, nədir, vəziyyət necədir? Deyir, bəs belə belə, arkadaşımla getdik lokantada yemək yeməyə. Bizə çox qəribə, atam da məni şeydir, tənbih edir, atam da mənə imkan vermir. Deyir ki, atam düz buyurur, görün, düz buyurur. İkinci günü, deyir, onun səhərisi, çalışma odasında işləyən zaman müdürü çağırır, deməli, müdür çağırır ki, Süreyya xanım, Atatürk, Mustafa Kemal Paşa aşağıda səni bəkliyor. Deyir, yardımcısınla, deməli, özü maşını saxlayır. Bunu deyir ki, bəs Lətifə xanım səni yeməyə dəvət. Maşınına oturur, əyləşir və gedəndə həmən lokantanı Atatürk, Mustafa Kemal Paşa həmən lokantanın maşını sürdürür o istiqamətdə və lokantanın qarşısında bir millət vəkilini çölə çağırır. Beykoz millət vəkilinin birini çağırır və bununla xeyli söhbət edir və ucadan bir şey deyir. Deyir ki, Süreyya hanım bugün mən evə Lətifə xanım ziyafətə dəvət etdi, yarın gəlib burada yemək yer. Həmən deməli gün orta öyrə yeməklərini, naharını edir və yarın deməli gedəndə görürlər ki, artıq nazirlər, millət vəkilləri öz xanımlarını götürüb o lokantaya gəlmiş. Xanımlar da artıq o lokantada sərbəst yemək yemək imkanlarını bax, bu şəkildə həyata keçirir. Atatürk ilə Əhməd Bəyoğlu zaman-zaman baxmayaraq ki, Milli Qurtuluş Savaşında Əhməd Bəyoğlu'nun həyatını biliyorsunuz, o keçmiş-keçmiş bir həyatdır. Tan Tərəqqi Partisindəki, onun kuruluşundakı rolunu da bilirsiniz. Həmən dönəmlərdə Azərbaycanda və Türkiyədə yeganə insanlardan bir Əhməd Bəyoğlu'dur ki, o həm Osmanlı dövlətinin millət vəkili olmuş, həm müstəqil Türk Cumhuriyyətinin millət vəkili olmuş, həm Çar Rusiyası dönəmində Duma, Azərbaycan Duma'da vəkili olmuş və eyni zamanda Azərbaycan Xalq Cumhuriyyətinin Zəngəzurdan millət vəkili olmuş. Böylə bir insan, böylə bir kafa, Atatürk həmişə deyərmiş ki, belə bir kafa ancaq Türkdə ola bilər. Bax, böylə, yəni Atatürk... Əhməd Bəyoğlu ilə Atatürkün ziddiyyətləri bilirsiniz ki, Türk ocaqları kapanmamışdı Ərəfədə, sərbəst firqanın yaradılmasında.
Və bu sərbəst firqənin yaradılması da Atatürkün öz istəyinə uyğun şəkildə həyata keçirilmişdi və orada Əhməd bəy oğlunu dəvət etmişdi ki, o sərbəst firqada təmsil olunsun. Və o İzmir olayları, ümumiyyətlə müxalifətin fəaliyyəti, mən indi bunu detallı varmaq istəməzdim. Sonradan bu sərbəst deməli firqənin buraxılma məsələsi gəlir. Çox deməli o firqədə təmsil olanlar diplomatik sahədə müxtəlif yerlərə gedir. Sahələrdə Mustafa Kemal Paşanın deməli göstərişi ilə müxtəlif vəzifələr tutur. Əhməd bəy oğlu tutmur vəzifə. Və heç vaxtda, yəni partiyaların da sadəcə bağlanır və aralarında bir soyuqluq yaranır. Bu soyuqluğun yaranmağı da təbii ki, daxili hakimiyyət, daxili bir qarşıdurmanın nəticəsidir. Ancaq bu deməli Süreyya oğlu heç zaman Atatürkə və Atatürkün dəyərlərinə qarşı çıxmadı. Babası ilə bağlı yazdığı xatirələrdə başlayalım, xoş gəldiniz. Yazdığı memuarlarda Atatürkü çox səmimi şəkildə, çox böyük bir dəyərlərə sahib, bir böyük tarixi şəxsiyyət kimi xarakterizə edir və səfər etdiyi ölkələrdə də, məruzələrində də həmişə Atatürk ilkələrinə, Atatürk dəyərlərinə, cümhuriyyət dəyərlərinə, baxmayaraq ki, indi bugün Azərbaycanda da elə Türkiyənin özündə də cümhuriyyət dəyərlərinə qarşı müəyyən bir hədəf kimi götürülür, müəyyən işlər görülür. Ancaq Süreyya oğlu baxmayaraq ki, Atatürklə babasının arasındakı bu soyuqluq var, heç zaman yəni, nə bu dəyərlərdən əl çəkdi, nə də Atatürkə olan sevgisindən. Və o həmişə Atatürkə sevgisindən danışdı. Atatürkün milləti formalaşma dəyərlərini müdafiə etdi və hüquq sistemində deməli 60-cı illərdə mayın 28-də biliyorsunuz ki, çevriliş oldu. Demokrat Partisi adından Menders deməli hakimiyyəti artıq tutuqlandı və həmən tutuqlanan zaman Süreyya oğlunun qardaşı da deməli Demokrat Partisinin əsas qurucularından olan Samet Ağoğlu da həbs olunmuşdu. Və orada o məhkəmə proseslərini memuarlarına gətirən Süreyya xanım deyir ki, kaş ki Atatürk sağ olaydı. Atatürk heç zaman yəni bu hüququn ailəliyi prinsiplərinə, hüquqi dəyərlərə qarşı bu cürə sayğısızlıqları həyata keçirməzdi. O həmişə yəni bu cürə dəyərləri qəbul edib, müdafiə edib. Bizim üçün Süreyya oğlu kimdir? Süreyya oğlu dediyimiz kimi Türkiyədə ilk hüquq təhsili almağa cığır açan, ilk Türkiyənin ilk hüquq deməli vəkili olmaqla yanaşı dediyimiz kimi kimsəsiz çocuqları bir araya gətirən və onlara ana olan bir insandır, bir tarixi şəxsiyyətdir. Süreyya oğlu Türk ocaqlarının quruluşunda iştirak etmiş, yəni bilavasitə iştirak etməsə o prosesləri yaxından izləmiş bir insandır. Məsələn, Türk ocaqlarının əfsanəvi başqanı Həmdullah Tanrıövərlə bağlı, Sübhi Tanrıövərlə bağlı çox maraqlı detallar var. Və onlar deməli orada hətta indi bu etnografi muzeyi dediyimiz yani, Türk ocaqlarının ilk tarixi binasının yaradılmasına da öz memuarında toxunur və Həmdullah Sübhinin nə qədər çətinliklərlə o binanın tikintisini ərsəyə gətirməsi, ianələrin necə toplanmasını orada xatırladır. Və deməli 60-70-ci illərdə bu tək partiyalı sistemindən Türkiyənin çox partiyalı sisteminə keçid ərəfəsində onun məqalələri var Cumhuriyyət qəzetəsində və digər Türkiyənin milli mətbuat orqanlarında tək partiyalı sistemindən çox partiyalı sistemə keçidi çox önəmini yəni qeyd edən bir xanımdır. Və bu yolda çox böyük belə deyək fədakarlıq göstərmiş bir xanımdır. Eyni zamanda o deməli Yeni Türkiyə Partiyası yaradılanda o yaradılmasının ideyası da baxmayaraq Demokrat Partiyasından sonra Yeni Türkiyə Partiyası çox qısa bir dövrdə fəaliyyət göstərdi və orada İstanbul İl Başkanlığını yapdı. Bax, yəni ancaq sonradan siyasətə getmədi. Siyasətə getməməyinin də səbəbi yenə də qardaşı Samet Ağoğlunun həbsi və o həbsdən sonraki o dönəmlərdir. Süreyya Ağoğlu Qarabağda doğulmuşdu deyə Qarabağı həmişə çox belə həzin bir xatirələrlə yəni yad eləyirdi. O Şuşalı idi. Şuşanın deməli indi onların doğulduğu bir məhəllə var. Ancaq çox təəssüf ki, 1967-ci ildə deməli qardaşı Səməd Ağoğlu həbsdən çıxandan sonra ata yurdu Şuşaya gəlir və babalarının doğulduğu evi ziyarət edir. Babalarının doğulduğu evdə onda məktəb olur.
Onun deməli 67-ci il bilirsiniz Sovet imperatorluğu dönəmi. Yəni bu çox çətin bir dönəm. O məktəbə verilir, məktəb açılır orada okul. Onun şəklini çəkibdi və orada deməli Süreyya oğlu da Şuşa üçün darıxır və deməli onun qadın deməli əsərləri kütüphanəsində Bilgi Vakfında saxlanılan sənədləri var. O sənədlərin bəzilərinə mən baxmışam. Orada Qarabağla bağlı, Şuşa ilə bağlı hətta bayatılar var. İki dəfə Süreyya oğlu Azərbaycana gəlir. Birinci gəlişi demə 1975-ci ildə olur. SSRİ Ədliyyə Bakanlığının dəvətinlə onda həmin dövrlərdə Bakıya, Azərbaycana buraxılmır 75-ci ildə. Nə qədər çalışsa da səfər proqramına Azərbaycanı salmaq istəsə də alınmır. Niyə? Çünki 67-ci ildə Samet Ağoğlu Azərbaycana qayıdandan sonra Sovet İmperatorluğu deyən bir kitab dərcidir və Qazaxıstanın, Qırğızıstanın, Özbəkistanın paramparça olduğunu və əsarət halında Ruslar tərəfindən milli mənəvi dəyərlərinin aradan qaldırıldığını yazır o kitabda və bu da təbii ki, həmin dövrdə Sovet sisteminin o senzorlarının gözündən qaça bilməzdi. Süreyya Ağoğlu da Samet Ağoğlu'nun bacısıdır. 75-ci ildə buna icazə verilmir. 82-ci ildə. 82-ci ildə yenidən deməli bir vəkillər deməli heyətinin tərkibində Azərbaycana gəlir və onda da Şuşaya getməyini bəyan edir. Şuşaya buraxmırlar onu. Özü yazır memuarında. Ancaq qohum əqrabalarını görür. Deməli orada Azərbaycanla bağlı xatirələrini yazanda yazır ki, bu Bakını bu adam 9 yaşında tərk eləyibdi. 5 yaşına qədər Şuşada olub, 4 il Bakıda yaşayıb, 70 ildən çox da İstanbulda. Bu deməli Süreyya xanım orada şey eləyir ki, bu küçələr, bu sokaqlar mənə sanki deyir, bu sokaqlar mənə deyir, gəzmiş kimi, yəni bunu görmüş kimi yad gəlmədi mənə. Çünki deyir, babamın və annəmin söylədiklərindən duydum o küçələri. O kərvansaranı, o Bakının yerlərini. Eyni zamanda Süreyya oğlunun, deməli Əhməd bəy oğlunun çox böyük bir nəsli qalmışdı Bakıda. Bu gün də onlar yaşayanları var. Yəni həyatda olanları var. Süreyya oğluna deməli orada yazır ki, mən qohum əqrabalarımla görüşmək istəyirəm. 82-ci ildə bu kərvansarada bir ziyafət verirlər. Həmin o ziyafətdə qohum əqrab deyir, bir də oturduğum yerdə abla deyə-deyə əllərində gül dəstəsi deyir, insanlar deyir, amcamın evladları, amcamın uşaqları gəldi, mənimlə görüşdülər və axşam evlərini apardılar. Onlara da sordum ki, Qarabağda vəziyyəti, həmin dönəmləri idi ki, Qarabağda ermənilər artıq fəaliyyətə başlamışdı və bu pozuculuq, terror hərəkətləri, mən, yəni, heç zaman orada terror hərəkəti ermənilərin bu son, deməli, elə edək, bu 44 günü savaşa qədər yəni əksi olmamışdı. Sovet dönəmində də müxtəlif çeşitli vaxtlarda, dönəmlərdə öz iddialarını, torpaq ərazi iddialarını həyata keçirmək üçün Azərbaycan türklərinə qarşı soyqırma, mənəvi deməli, təlatümləri həyata keçirirdilər. Bax, həmin dönəmdə Süreyya oğlunu da yenə Şuşaya buraxmırlar, Qarabağa buraxmırlar və o yenidən Moskvaya qayıdır. Və 1989-cu ildə, 88-ci ildə artıq Azərbaycanda bir istiqlal hərəkatı başlayır. Milli Azadlıq Hərəkatının başlayır və Azərbaycan müstəqil olmaq üçün böyük bir mücadilə aparır. Qara yanvara, 1990-cı il 20 qara yanvarına qədər olan dövrdə də mitinqlər həyata keçirilir, baxımsızlıq uğrunda mücadilə aparılır. Həmin dönəmlərdə Əhməd bəy oğlu Əli bəy Hüseynzadənin irsinə Azərbaycanda yenidən qayıdılır. Belə bir zamanda deməli Azərbaycan ziyalıları istəyir ki, Əhməd bəy oğlunun qızını, Süreyya oğlunu hansı ki öz memuarında da dəfələrlə yazmışdı ki, mən istədim Qarabağa gələm, Azərbaycana Bakıya gəldim, Qarabağa buraxmadılar məni. Və onu deməli yenidən Azərbaycana dəvət etsinlər və Əhməd bəy oğlunun yubiley törənini keçirsinlər. Çox təəssüf ki, 1989-cu ildə
çağdalaşma və qadın haqları mövzusunda keçirilən bir simpoziumda beyin qanaxmasından dünyasını dəyişir və nəşi də Ağoğullar məzarlığındadır. Tanrı ruhunu şad eləsin, deməli evladı olmayıb, bütün deməli varidatı nəyi vardırsa, dediyimiz kimi 1949-cu ildə Uşaq Dostları Dərnəyini yaradır. İndi o dərnək Süreyya Oğulun adını daşıyır. O vakfa verib, o vakf indi də deməli müəyyən burslar verir. Türkiyədə qadın haqları, uşaqların müdafiə haqları və digər yönündə təhsil haqlarından ilgili projeləri yəni dəstəkləyir. Azərbaycan dövlətini biz bu projeni də Azərbaycan Türk Ocağı olaraq bu dövlətin, əsas Azərbaycan dövlətinin hədəflərindən biri kimi qəbul edirik. Nədir hədəf? Hədəf bundan ibarətdir ki, Azərbaycan dövlətinin Azərbaycanın Türk cəmiyyəti və Türk dünyasının ortaqlaşan tarixi şəxsiyyətini gənclərə aşılayaq, cəmiyyətə tanıdaq. Bu ən böyük bizim amacımızdan biri budur. Bundan ibarət həm dövlətin marağı, həm də bizim maraqlarımızla bizim Türk ocağının marağı ilə Türk dünyasının birliyi və bu birliyə hizmət etmiş insanların tanıtımıdır. Bu baxımdan da Süreyya oğlu bizim üçün böyük bir örnəkdir. Süreyya oğlu öz sevgisini Azərbaycanla Türkiyə arasında təm bölən insandır. Yəni o heç vaxt belə deyək ki, nə Türkiyəni Azərbaycandan, nə Azərbaycanı Türkiyədən ayırmadı. Bir daha ruhu şad olsun. Genel mərkəzimizə də, onun bizim yönetim kurulu heyətinə də təşəkkür ediriz ki, böylə yəni bir projenin də burada həyata keçirilməsinə vəsilə oldular. Biz 2-3 konferansda Bakıda keçirmişik. Bu yöndə Bakı Dövlət Universitetinin Jurnalistika Fakültəsində, aynı zamanda İlahiyyat Universitetində və Pedagoji Universitetdə bu şeyləri gənclərə aşılamışıq ki, Süreyya Ağoğlu kimdir, onu tanısınlar. Təşəkkür edirəm, diqqətinizə görə. Kimin sorusu varsa buyursun. Əgər gəlir. Soru alabiliriz. Deyin. Azərbaycan dövlətinin təbii ki, rəsmi politikası var. Bu politikada İran BMT tərəfindən qəbul olmuş sərhədlərini tanımış kimi, yəni bir şey var, tavrı var. Ancaq bu o demək deyil ki, Azərbaycan dövləti Güney Azərbaycan məsələsində uyarlıqlı deyil. Prezident İlham Əliyev 44 günlük savaşda da ondan öncə də bir şeyləri hansı İranın bu savaş boyunca Azərbaycana qarşı apardığı müəyyən bir planları, təhribat işləri və Ermənistana etdiyi yardımlardan dolayı böyle bir şeylər bəyan etdi ki, mən 50 milyon Azərbaycan türkünün prezidentiyəm. Yəni, bununla göstərmək istədi ki, 10 milyon buradadırsa, 35 milyon oradadır. Yəni, bu var. Sonra, deməli, Güney məsələsi bizim həssas bir məsələm, konumuzdur. Güney Azərbaycanla ilgili Bilimlər Akademiyasında da, bizim institutlarda da həm Güney Azərbaycanın tarixi ortaq, sadəcə bunun bir ortaq tarix prizmasında yox, tarixi öyrənilir, mədəniyyət tarixi öyrənilir və xeyri sayda da Güney Azərbaycandan zaman-zaman Quzey Azərbaycana köç edən insanlar var. Bunlara demokratlar deyilir. Yəni bu insanlar da mən Azərbaycanda, məsələn, Bütöv Azərbaycan hərəkatı var. Bu hərəkatın əsas məqsədlərindən biri Bütöv Azərbaycanın təminidir. Baxımdan, yəni bizim dövlət politikamız bu cürə. Ziyalılar daha çox bu məsələlərlə məşğuldurlar. Çünki 1945-46-cı ildə orada bir hökumət qurulmuş. Bir il orada çəkmiş. 21 Azər hərəkatı deyilən. Bu Pişəvəri hərəkatıdır. O Azərbaycan adında ismində, yəni qəzetələr də çıxarmış, milli teatr da olmuş. Təbii ki, bu Sovet
dövlətinin bir politikasının içərisində idi. Ancaq bizim üçün önəmli tərəf ondan ibarət idi ki, orada ana dilində artıq dövlət idarələri ana dilində Azərbaycan türkcəsində aparılırdı. Bütün milliləşmə proqramları həyata keçirilirdi. Təhsil proqramları vardı. Məsələn, Azərbaycanın quzeyindən pedaqoqlar güneyə gedib orada dərs proqramları çap edirdi. Ana dili kitablar çap edirdi. İndi zamanı gələcək inşallah Azərbaycan bütöv olacaq. Azərbaycanın yəni bu birliyi də türk dünyasının birliyi çərçivəsində. Təbii ki biz bunu çox istəriz. Bunun üçün də mücadilə veririk. İran təbii ki bir belə iddiası ola bilər, siyasət yürüdə bilər. Ancaq o nəzərə almalı olan orada əsas məsələ orada Güney Azərbaycanlıların öz haqlarını qorumasıdır. Ana dilində təhsil almasıdır. Ana dilində qəzetləri yox, kitabları yox, təhsil haqları yox. Baxmayaraq ki ermənilərin kilsələri var, ermənilərin məktəbləri var, okulları var. Azərbaycan türkləri üçün bu haqqı tanımıyorlar. Bizim də istəyimiz bundan ibarətdir ki, orada bu haqlar tanınsın və Azərbaycan bütöv olsun və Azərbaycanın bu bütövlüyü türk dünyasının bütövlüyünə öz qatqısını versin. Farklı bir soru var mı? O zaman Sayın Genel Başkanımıza hediye takdimi için kürsüye davet ediyorum. Türk kültürü var. Türk dünyasıyla anlattı. Bir başkası da burada, pardon şurada vereyim. Şimdi Türkçülük, Turancılık fikrinin büyük bir tefekkiri Ziya Gökalp'in vefatının 100. yıl dönümü. Dolayısıyla bu Türk Yurdu dergimizin Ziya Gökalp özel sayısı. Aslında buradaki yazıların önemli bir kısmı bizim Ankara Hacı Bayram Veli Üniversitesi ile yaptığımız sempozyumda bildiri olarak da sunuldu. Bu da Ziya Gökalp sayımız. Öncelikle tabii bunu da hediye ediyorum. Ziya Gökalp Türkleşmek, İslamlaşmak, Çağdaşlaşmak ya da Muhasırlaşmak sloganları aslında bizim Azerbaycan'da köprümüz çok. Yani Hüseyinzade, Ali Turanlar, Ahmet Ağa oğulları, Resulzadeler böyle sayısız özellikle 2. Meşruiyet öncesi ve 2. Meşruiyet döneminde çok ortak önemli şahsiyetlerimiz var. Aynı düşünceleri Ziya Gökalp de Türkiye'de şey yapıyor. Şimdi bir başka şey söyleyeceğim. Şimdi aslında bizim tarihimizde bu Irak coğrafyasından başlayıp yukarıya doğru bizim Doğu Güneydoğu Anadolu Azerbaycan, yekpare diyorum bak, ayırmıyorum, bugünkü Azerbaycan demiyorum. Azerbaycan. Tüm buraları Çin'e alan Selçuklar zamanından beri zaten ortak siyasi teşekküllerimiz de var. Tamam. Yani bu hat, yani Musul Kerkük'ten başlayıp yukarıya doğru bizim Diyarbakırlı Ziya Gökalp'i de onun için burada anıyorum. O da o kültürel ortamın bir insanıdır. Oradan yukarıya doğru işte bugünkü İran veyahut da bağımsız Azerbaycan, İran'daki İran devleti sınırları içindeki Azerbaycan. Bütün bu coğrafyalarda bizim Selçuklar zamanında çok bu coğrafya aslında ortak siyasi alandır. Sonra tabii rekabetler var. Akkoyunlar, Karakoyunlar, Akkoyunlar dönemleri var. Yani İlhan hakimiyetinden sonra. İşte Osmanlı Safevi rekabeti böyle bir ayrışma yaşandı ama bu buranın kültürü aslında Oğuz Türklüğünün kültürüdür. Bunu bilmemiz lazım. Yani Türkmenler, Oğuzlar. Bu coğrafya öyle. Onun için
Tabii ki Türk Ocakları bütün Türk dünyası ile ilgileniyor. Tabii burada Azerbaycan'da Türkiye arasında hem coğrafi yakınlık var hem de aynı Türk grubunun tarihi kökenlerinden gelen bir yakınlık var. Bugün tabii iki toplantı bir arada olduğu için böyle biraz yoğun bir gün oldu bizim için. Onun için kusura bakmayın. Ben ikiye doğru bitmesi için elimden geleni yaptım. Oradaki bilmeyenler için de söyleyeyim ya, Doğu Türkistan'la ilgili Milli Kütüphane'de programımız var. Orada Doğu Türkistan'da 1933 ve 1944'te kurmuş ve kısa süreli yaşamış. İkincisi gerçi biraz daha uzun, 5 yıl. İki cumhuriyeti vesile ederek Doğu Türkistan meselesini tartıştık. Akif Bey de oradaydı zaten. Hani ben yemek uzamasın, bir an önce bitsin, ikiye de burada olalım diye çok bekledim ama olmadı. Biraz sonuna doğru geldik. Onun için de kusura bakmayın. Hoş geldiniz tekrar. Sağ olun. Türk dünyasının hangi meselesi varsa Türk Ocakları onunla ilgilenecek. Azerbaycan Türk Ocağı da, Türkiye'deki ocaklar da. Böyle bir geniş coğrafyamız var. Ne mutlu bize ki aynı günde Türk dünyasındaki önemli parçasıyla ilgili iki programı bir arada yaptık. Böyle devam edeceğiz inşallah. Tabii ki Süreyya Hanım, Ahmet Ağoğlu, Samet Ağoğlu, bunlar Türkiye için büyük değerler gerçekten de. Ahmet Ağoğlu hani bizim Türk Ocağı'nın kuruluşundan itibaren zaten olan ama aynı zamanda Cumhuriyet döneminde çok önemli rol oynamış. Fakat tabii bir serbest fırka hikayemiz vardır. Yani böyle bazı talihsizliklerde yaşadık. Türk Ocağı'nın da o dönemdeki kapanması sürecinde onların ne kadar üzüldüğünü biz çok iyi biliyoruz. Burada tabii Türk Ocakları tarihini yazan hocamız var. Şimdi onun yanında bunları anlatıyoruz. Gerçekten önemli bir şahsiyet. Türkçülük düşüncesinin büyük savunucularından birisi, mütefekkirlerinden birisi, aile olarak aynı şekilde. Ve Türkiye ile Azerbaycan arasında da çok önemli bağlardan birisi. Ben geldiğiniz için size çok teşekkür ediyorum Akif Başkanım. Çok sağ olun. Teşekkür ederim başkanım. Minnettarız. Azerbaycan Türk Ocağı faaliyeti döneminde hemşe Türk Ocaklarının tarihi misyasını həyata keçirməyə həmişə qərarlı olub, bugün də qərarlıdır. Konferanslar verməklə, simpozimlar verməklə, ayrı-ayrı törənlərə qatılmaqla, o törənlərə öz qatqısını qatmaqla, yəni bu misyanı həyata keçirməyə çalışıyoruq və arzu ediriz ki, növbəti yıllarda da Türk Ocağı öz əzəmətini necə ki, öz tarixi duruşunu necə ki qoruyub saxlayır, siyaset üstü bir felsefeni, siyaset üstü bir politikanı izleyir. Bu dönemi de uğurla aparacağız ve öz nüfuzunu koruyup saklayacağız. Bizim de Azerbaycan Türk Ocağı'nın da bazı kitapları var, çap ettiğimiz. Onu sizlere hediye etmek isterdim. Yani o kitapları izninizle verin. Kitaplar gelsin. Bu arada bir şey daha söyleyeyim. Burada da var kitaplar ama onlar değil. O söyler. Şimdi bu arada tabii Karabağ Zaferi'nin yıl dönümündeyiz. Dolayısıyla tabii ki yarın 10 Kasım olduğu için dün onu şey yaptınız. Dolayısıyla kutladınız. Bu vesileyle ben şehitlerimizi de rahmetle anıyorum. O büyük mücadele, o 44 günlük vatan muharebesi ve nihayet Karabağ'ın asıl sahiplerinin yine eline geçmesi bizim için çok sevindirici. O süreçte de biz Azerbaycan'daki kardeşlerimizle çok sıkı bir şekilde dayanışma içinde olduk. Burada kendisini rahmetli anacağım. Rahmetli Ganire Hanım. Onunla beraber de bir internet ortamında program yapmıştık. O üzerinde asker şeyi vardı. Hem şehitlerimizi hem onu hem bu mücadele için uğraşan ve şu anda aramızda olmayan bütün geçmişlerimizi de ben bu vesileyle rahmetle anıyorum. Yaşasın Azerbaycan diyorum. Yaşasın Türk devletlerinin birliği diyorum.
Yukarı da var. Bu kitabı sizə hədiyə edirəm. Onun kitabları da sıfır edirəm. Bizim deməli buraxdığımız Süreyya Oğuz'un kapağı. Bizim gençlerden çeken var mı? Fotoğraf çeken, ben çekeceğim. Hadi sen çek. İnşallah o günlerde olur. Sağ olun, teşekkür ederiz. Hocam çok teşekkür ediyoruz. Teşekkür ederiz. Sağ olun. Ben de bir kitapları imzalayayım onlar. İmzala. Burada kitapları imzalanacak. İşaret ediyorum.